Bildiyiniz kimi Azərbaycanda 9 fevral 2020-ci il tarixində növbədən kənar parlament seçkilər keçiriləcək. Ümumiyyətlə, hazırda ölkədə ictimai siyasi durum hansı vəziyyətdədir və seçki qabağı vəziyyət nə yerdədir? Belə ümumiyyətlə desəm, sözsüz ki, bu seçkinin abxavası hiss olunmur. Yəni, belə ümumiyyətlə desəm. Bir-iki dairədə belə namizədlər mübarizə aparır. Buna görə belə ümumi desəm, seçkilərin belə deyə, indi ən qızğın vaxtı hiss olunmur. Amma bizim dairədə danışsam, yəni 26 sayılı hesabın üçün birinci seçki dairəsini danışsam, deyim ki, məndən başqa demək olar ki, heç bir namizəd iş görmür və keçmiş deputat Fazil Mustafa, ümumiyyətlə məndə olan məlumata görə cəmi bir görüş keçirib və o da dost tanış belə qohum əqrəbanı yığıb orada, yəni ki, zalda yığıb, 100 nəfərli zaldır. O da görüş adı ilə, güya seçicilərlə görüş keçirib. Belə də ki, bizim dairədə başqaları seçki təşviqat, təbliğat işlərini aparmırlar. Əsas bizim təşviqat qrupumuz işləyir və hal-hazırda da Bakıxanov qəsəbəsindədirlər. Təşviqat materialları və bu formada yəni ki, paylaşırlar. Belə, yəni ki, bizim dairədən danışanda budur. Digərləri yenə də qeyd etdim ki, 2-3 dairədə belə qızğın işlər gedir. Amma ümumilikdə demək olar ki, belə seçki abxavası yoxdur. Seçki ümumiyyətlə ölkədə ictimai siyasi durumu artıran bir prosesdir. Sizcə bu proses niyə hazırda Azərbaycanda heç bir siz qeyd etdiyiniz kimi aktivliklə müşahidə olunmur? Ümumilikdə desəm, yenə də mən misal üçün yenə də müşahidə etdiyim bu sosial şəbəkələrdən, mətbuatdan cəmi 2-3 belə dairə aktiv iş aparırlar namizədlər və yenə deyirəm, seçicilərin o inamsızlığı keçmiş parlamentin fəaliyyətsizdən gəlir də. Yəni, o keçmiş parlamentdə nə edə bilər ki, bunlar? Heç nə. Keçmiş parlament, əgər 4-cü sazıv, deməli, çağırır, heç olmasa ayda, həftədə 2 dəfə yığışırdı, ayda 1-8 dəfə, 7 dəfə yığışırdı. Bu 5-ci çağırış, ümumiyyətlə, ayda 2 dəfə yığışırsa, böyük bir iş olur. Beynəlxalq təşkilatların nümayəndələri Azərbaycandadır və bir sıra siyasi partiyalardan görüşlər keçirdilər, fəallarının görüşlər keçirdilər. Ümumiyyətlə, sizin partiyaya müraciət edirlər mi? Bəli, yəni ki, elə ilk gündə demək olar ki, bizə müraciət olunmuşdu. İşin gərgin bir vaxtda onlar müraciət etdilər. Mən onları qəbul edə bilmədim həmin vaxtda və danışdıq ki, belə deyək, vaxtımız olanda biz onların görüşəcəyik. Amma mən hesab edirəm ki, bu beynəlxalq təşkilatlarının görüşlər heç bir fayda verməyəcək, yəni ki, onların bura gəlməyi. Yəni ki, onlar gəlib görüşürlər, yazırlar, problemləri biz deyirik, dəfələrlə bu 20 il ərzində problemləri işıqlandırmışıq, danışmış onlara. Amma seçkilər qutarandan sonra gedirlər və tanıyırlar bu seçkiləri. Biraz məntiqsizdir bunların bura gəlməyi, ona görə deyirəm. Seçkiləri özümüz keçirməliyik. Yenə deyirəm, həmin o mübarizəni özümüz aparmalıyıq. Düzdür, mən keçən parlament seçkilərində də 2 dəfə Avropa Məhkəməsi mənim xeyrimə çıxardı qərarlar yəni ki. Amma yenə də o qərarlar nə vaxt çıxıb? 5 ildən sonra, yəni ki, parlament öz fəaliyyətini dayandırıb, yeni seçkilər gedib və 5 ildən sonra qərar verir ki, bəli, Fuad Əliyev orada ona qarşı saxtakarlıq olub və s. və hökumət də bir müəyyən qədər təzminat verməlidir bu şey. Yəni, 5 ildən sonra mən nə edirəm, yəni ki, o pulu? Misal üçün deyirəm, yəni ki, o, mənə o qərarı, ya belə də ki, həmin o çıxartdıqları qərarda o məbləği, o pulu. Ona görə deyirəm ki, bunlar gəlib görüşürlər, yazırlar və elə seçki qutarana yaxın bir hesabat verirlər ki, bəli, məsələn, biz müşahidə etdik, seçki kampaniyası normal keçir. Seçkilər qutarandan sonra biz, məsələn, dəfələrlə o qədər qanun pozuntuları olub, onlar onu qeyd etməyiblər, yazılır ki, bəli, ümumilikdə bu seçkilər normal keçir və bir addım da qabağa gedirlər. İctimai televiziya efir qiymətlərini açıqladı təbliğat təşkilat kampaniyası üçün namizədlərə və bir saniyəsi 65 manat, yəni sizcə bunu nə dərəcədə doğrudur? Yox, birinci ictimai televiziya vətəndaşların belə deyə, vergi ödəyəndən, yəni ki, onlar ictimai, yəni bizim pulumuza görə onlar fəaliyyət göstərir, belə deyək.
Çox təəssüf ki, yəni ki, ictimai televiziyada imkan olmadı çıxışlar etməyi. O digər kanallarda, kommersiya olan kanallarda mən başa düşə bilərdim ki, bəli, orada 1 saniyə, 1 dəqiqə, məsələn, hansı bir qiymət qoyublar. Amma ictimai televiziya bu ictimai televiziyaya aiddir, yəni ki, bizə aid olan bir televiziyadır. Orada heç olmasa hansı bir 10 saniyəlik, 5 saniyəlik bir namizəd haqqında bir klip heç olmasa imkanı olsaydı buraxmağa, onlar bunu şərait yaratmalı idilər. Sözsüz ki, bu qəbul edilən bir şey deyil. Mən inanmıram ki, bu qədər vəsait vermək, 40 minə yaxın səhv etmirəm, səhv ki, 10 saniyəlisi bir danışmaq və yaxud da ki, klip vermək, 40 minə yaxın pul eləyir. Yəni, sizcə bu nəyin nəticəsidir bu qiymətlə? Nəticəsidir ki, yəni ki, imkan vermirlər yenə də biz kanallara çıxaq. Yaxşıdır ki, belə sizin internet kanallarınız var ki, yəni bizdən gəlib həmin bu müsahibələr götürürsünüz, bizim fikrimizi müəyyən məsələlərlə bağlı deməli, imkan olur sizdə kanallara çıxmaq. Amma yenə deyirəm də, müxalif yönlü, müxalif fikirli insanları imkan vermirlər ki, biz çıxaq belə daha geniş spektri əhatə edən kanallara.